Qrammatik məna növləri. Fellərdən biri qayıdış növdədir. Qayıdış növdədir. Tikməkdən tikilmək. Ev tikildi. Kim tərəfindən məhçuldur? Kitab oxundu. Məktub oxundu. Kim tərəfindən məhçuldur? Öyrənmək sözü məlumdadır. Çalmaqdan çalınmaq. Qapının zəngi çalındı. Kim tərəfindən bilmirəm. Duman, yox, dağ dumana büründü. Özü büründü. Amma uşaq ədyala büründü. Bu olacaq məhçulda. Amma bürünmək sözü əsasən işlənir qaydışda. Feylərdən biri icbar növdədir. Çaxnaşdırmaq, çaxnamaq, yox, çaxnamaqdan çaxnaşmaq. Çaxnaşmaq, çaxnaşdırmaq. Bu özüm çaxnaşdırdım. Barış sözün yox, barışdır sözün kökü. Barışdırmaq, mən barışdırdım. Mən yandırdım, mən söndürdüm. Evimi söktürdüm, kiməsə söktürdüm. Burada olacaq icbar növdə. Feillərdən feillərin birindən məhçul, icbar və qarşılıq birgə növlərdə olan feil yaratmaq mümkündür. B variantıdır. Qapı döyüldü, kim tərəfindən məhçul. İcbarda kiməsə döydürdü icbar. Döyüşdü qarşılıq. Sonra döyüşməkdə qarşılıq birgəli vəsalam. Burada B variantıdır. Yazmaqdan yazılmaq, yazdırmaq kiməsə, yazışmaq qarşılıqda. İcbar növ olan feil. Öldür, sən öldür. Kiməsə öldür deyə bilmirəm. Həm sevgi bəsləyir, bəsləyir. Yanmaqdan yandırır, özü yandırır, can yandırır. Sönük duyğuları işıqlandırır, özü işıqlandırır. O bağının məhsulunu bazarda satmaqdan satdırmaq satdırardı. Kiməsə satdırardı. Bu da olacaq icbar. Harada qalmışdıq? O bağının məhsulunu bazarda satmaq, satdırmaq, satdırar idi. D variantı. Kiməsə satdırardı. Çözə tamaşaçıları güldürmək, özü güldürür. Əyləndirmək, əyləndirir, özü əyləndirirdi. Hansı cərgədə fiillərdən biri qayıdış, digər məhçul növdədir? Yumaqdan yuyunmaq. Uşaq özü yuyundu, qayıdış. Paltar yuyuldu, məhçul elə A variantıdır. Əməl edildi şəxsiz, tikildi, görüldü, məhçul, baxıldı, şəxsiz, söz deyildi, məhçul, qarı deyindi, qayıdış, dilləmək, yəni dillənməkdir sözün kökü, dillənmək, yəni sözün kökü əsafı dildir, lən parçalanmadığına görə o söz məlum növdədir. Biri qayıdış, digəri məhçul növdədir. Oxundu, məhçul, çatdırıldı, məhçul, yazıldı, məhçul, yazışdı, qarşılıq, döyündü, ürəyi döyündü, döyüldü, qapı döyüldü. Yəni şəkilçini tapdım, sonra məzmuna fikir verdim. Özü ürəyi döyündüyünə görə qayıdış, qapı kimsə tərəfindən döyüldüyünə görə məhçul növdədir. Sonra... Feillərdən biri icbar növdə deyil. Mən ağartdım. Ağ, ağarmaq, ağartmaq. Mən ağartdım deyə bilirəmsə, bu məlum növdədir. Kiməsə yazdırdım. Yazmaq, yazdırmaq, yazdırtmaqdırmı? Silmək, sildirtmək kiməsə. Əkdirdim kiməsə, qazdırdım kiməsə. İcbardır bunlar. Feillərdən biri icbar növdə deyil. Mən yondurdum, elə variant. Sildirdim kiməsə, ütülətdim kiməsə, qopartdım. Ay, yox, kiməsə yondurdum, icbardır. Sildirdim kiməsə, ütülətdim kiməsə, çəkdirdim kiməsə, qopartdım özüm. Məlum növdə olan fiil. Çadırlar quruldu, qurmaq, qurulmaq. Kim tərəfindən məhçul? Mən sənin dilinə deymirəm. Mən deymirəm. Növ şəkilçisi yoxdur, məlumdadır. Köhnə çap maşınları saxlamaq, saxlanmaq kim tərəfindən saxlanılırdı?
Saxlamaq, saxlanmaq, saxlanılmaq. Kim tərəfindən məhçuldur? Əmr olundu. Kim tərəfindən yoxlanılsın nə? Məhçuldur. Bir mən deyiləm ki, hüsnünə heyran. Şöhrətin yayılıb, yaymaq, yayılmaq məhçuldur. Sonra axırdan baxaq. Aha. Feillərin qrammatik məna növlərinə görə işlənmərdir. Dan yeri yenicə sökülmək, sökmək, sökülmək qayıdış növdədir. İdmançılar daha inamla güləşirdilər. Güləş sözün kökü güləşirdilər. Bu məlum növdədir. 4. Artıq köhnə binalar sökülür. Kim tərəfindən sökülür? Məhçul növdədir. 1. Yeni binanın özünü dərin qazdırdılar. Kiməsə qazdırdılar. Bu da icbar növdədir. Deməli, birinci gəlir 2. Olacaq sonra məlum 4. Sökülür. Məhçul. 3 də icbar. Sonra hansı cümlədə həm qayıdış, həm də məhçul növdə olan feil işlənmişdir? Yaşıllıqlar məhv edilir. Kim tərəfindən etmək, edilmək? Su özü çəkilirdi. Çəkməyə çəkilmək. 1. Dan yeri sökülürdü. Özü sökülürdü. Açılırdı səhər, özü açılırdı. İkisi də qayıdışdı. Əli baltalılar ayaq saxlasın, saxlamaq saxlasın. Yaşını kəsənlər başını kəsər. Burada yoxdur. Yaradılan tabloda nar rənginin müxtəlif çalarları görünür. Yaramaq yox, yaratmaq, yaradılan. Feili sifətdir. Qayıdış növdə yox, məhçul növdədir. Kimsə tərəfindən yaradılıb. Burada var. Müxtəlif çalarlar özü görünür. Görünmək əsasən işlənir. Məhçul yox, qayıdış növdə. Çalarları görünür. Görmək, görünmək. 4-də də var. 1-lə 4. Hansı cümlədə qarşılıq birgəlik növdə olan fail işləmişdir? Komandalar fasilədən sonra yenə yarış sözü sadədir, məlumdur. Dostlar bir yerə yığmaq, yığışmaqdırlar. Bu qarşılıqdır. Onların yazışdıqları yazmaq, yazışmaqdıqları feili sifətdir və işlənib qarşılıqda. Uşaqların hamısı bir-birinə qardan qarış olmur, qarış sözün köküdür, mışdır. Burada yoxdur. Tərəflər üç gün idi atışı, atmaq, atışmaq. Qarşı-qarşıya atışırdılar. 2, 3, 5. Sonra. Hansı feillər icbar növdədir? Qaldırmaq məlumdur, mən qaldırdım. Pozdurmaq, mən pozdurdum. Söndürmək, mən söndürdüm. Mən qazdırdım. Kiməsə qazdırdım daha doğrusu. Mən quyunu kiməsə qazdırdım. Mən sındırdım məlumdur. Qazdırmaq, pozdurmaq, kiməsə pozdurdum. 2 ilə 4. İcbar növ feillər. Adil əmim içəri daxil olan kimi bizə acıqlandı və böyrü üstə düşmüş stulu qaldırdı. Özü qaldırdı. Xalam özünə təzə köynək toxudurdu. Kiməsə toxudurdu. İcbar. İdarənin bütün sənədlərini yoxlatdırdılar. Yoxlamaq, yoxlatmaq, yoxlatdırmaq. Kiməsə yoxlatdırmaq. Özü yandırdı, məlumdadır. Hökümdar müqəssiri tapdırdı, kiməsə tapdırdı, özü tapmadı. 2, 3, 5. Məhçul feil işləmiş cümləni müəyyən edin. Gavallılar sulandı. Gavalı meyvənin özünü nəzərdə tutursa, sulandı. Bu götürüləcək məlum növdə. Ərik də yetişdi, yetmək yox, yetişmək. Burada yoxdur. Fermer təsərrüfatına məxsus olan sahələr suvarıldı. Su, suvarmaq, suvarılmaqdır. Kimsə tərəfindən götürürük məhçul. Yağış suyu həyətin ortasında gölləmək olmur, göllənmək məlumdadır. Bütün otaqlar səliqə ilə yığışdırılmışdı. Yığmaq, yığışmaq, yığışdırmaq. İcbardan sonra gələn ıl varsa, o məhçuldur.
kimsə tərəfindən məçul. Bu qarışıq zamanda çoxları varlandı. Varlandı. Burada şəkilçi parçalanmır. Məlum növdədir. Cavab burada olacaq 2 və 4. Feilin qrammatik məna növlərinə görə məntiqi ardıcılığı gözləməklə sıranı tamamlayın. Deyildi, məçul. Oynayardı, məlum. Qarşılaşdılar, qarşı, qarşılamaq, qarşılaşmaq, qarşılıq bir gəlik. Kiməsə qazdırdı, icbar. Məhçul var, məlum var, qarşılıq bir gəlif var, icbar var, biz tapmalıyıq qayıdış. Vidalaşmaq, məlum, oxundu məhçul, pozdurdu icbar, görüşdü qarşılıq. Qayıdış yoxdur, bura yazılmalıdır qayıdış, geyinməkdən geyinmək. Sonra... Aşağıdakı cümlələrin hansında fiil qarşılıq bir gəlik növdədir? Rəfiqələr bir-birini salamladılar. Növ şəkilçisi yoxdur. Qarşılıq bir gəliyin də şəkilçisi ış, üstü 4, ş-dır. Növ yoxdursa bu məlum növdədir. Salamla, salamlamaq, salamlaşdı. 2. Rəfiqələr salamlaşmadılar. İnkarıdır bu da. 2 və 3-də. Qarşılıq bir gəlik növdür. Məhçul növ feili işlənib. Burada keçən yoncu əkilmişdi. Əkmək, əkilmək. Kim tərəfindən məhçuldur? Ümumi iclasın qərarı bizə oxundu. Kim tərəfindən oxumaq, oxunmaq? 1-2. Bağımızdakı güllər təzə açılmışdı. Özləri açılıb gül. Güllər özləri açılıb. Və qayıdış növdədir. Düşməni işğal etdiyi torpaqlar yenidən geri alındı. Kim tərəfindən? Bilmirəm. 1-2-4. Duman özü çəkildi. Çəkmək, çəkilmək. Bu da qayıdış növdədir. Hansı feil məhçul və qayıdış növləri də eyni şəkilçi qəbul edir? Deməli, geyindi qayıdış, geyildi məhçul. Döyündü qayıdış, döyüldü məhçul. Deyindi, qarı deyindi qayıdış, söz deyildi məhçul. Yuyuldu l-la, ul-la məhçul. Yuyundu ın-la, ın üstü 4-lə qayıdış. Otaq bəzəndi məhçul. Qız bəzəndi n-la yenə qayıdış. Bəzənməkdən. Sonra qrammatik məna növünə görə fərqli feil işləmir cümləni müəyyən edin. Həyəcandan ürəyi tez-tez döymək, döyünmək, qayıdış. Qayıdış. Uşaqlar quyunun başında yuyunurdular, qayıdış. Yaralı zabit səngərə yıxmaq, yıxılmaq, qayıdış. Xanım tez kənara çəkməyə, çəkilmək, qayıdış. İki gün sonra hər tərəf yoxlamaq, yoxlanmaq, yoxlanılmaq, bu da məhçul. Hamısında qayıdış, bir dənə burada məhçul. Qrammatik məna növünə görə fərqli feil işlənmiş cümləni müəyyən edin. Qapılar bərk-bərk bağlama, bağ, bağlamaq, bağlanmaq. Kim tərəfindən? Məhçul. Bütün mülkü dövlətə təhvil verilsin. Verilsin nə mülkü? Kim tərəfindən? Məhçul. Birazdan çay stəkanları paylandı. Kim tərəfindən? Pay, paylamaq, paylanmaq. Məhçul. Bu bitki növünə ölkəmizdə də təsadüf olunur. Onun haqqında mərkəzi qəzetlərdə məqalə çap olunurdu. Kim tərəfindən? Olmaq, olunmaq. Hamısında məhçuldur. D variantında təsadüf olunur. Şəxsiz növ feildir. Sonra. Gördək başqa. Hansı cərgədəki feillərə dır üstü 4 şəkilçisini artırdıqda icbar növdə olan feil düzəlmir. Sildirmək, kiməsə sildirmək olur. Pozdurmaq, səbdirmək olur. Kiməsə tikdirmək olur. Kiməsə yazdırmaq, döydürmək olur. Sındırmaq, mən sındırdım, mən yandırdım, mən söndürdüm. D variantında məlum növ olacaq. Məlum növdə cərgəni göstərin. Yazmaq, yazılmaq, məhçul. Tutuldu, məhçul dolar, hava tutuldu, qayıdış dolar.
Döyüşdü bir gəlik, qarşılıq. Kiməsə yudurtdu icbar. Qaldı, məlum. Utandı, məlum. Sehirləmək, növ şəkilçi yoxdursa, məlum. Məhçul feillər. Eşitdi, məlum. Özü yıxıldı, qaydır. Sonra yuyundu, qaydır. Qızardı, buzardı, məlum. Söz deyildi, məhçul. Tapmaqdan, tapılmaq, məhçul. İş görməkdən, görülmək, kim tərəfindən, C variantı məhçuldur. Sonra başqa. Hansı cümlədə feillər məhçul və qaydış növdədir? Gündüz yağan yağış, gecə qara çevrildi. Çevril sözün kökü bu məlumdur. Hər tərəf ağ örtüyə bürünməkdən bürünmək. Burada qaydış var, məhçul yoxdur. Qazlar uçub onlara yaxın gələrkən oxlar yaylarından ayrıldı. Ayrı, ayrılmaq. Vıyıltı ilə yuxarı uçdu. Burada yoxdur. Qaydış növ yoxdur. Qapılar, pəncərlər taybatay açılır. Açmaqdan açılmaq götürülür. Bu məhçulda. Kim tərəfindən açılır qapı, pəncərə? Dəstəyə maraqlı baxan adamların başı görməkdən görünür. Özü görünürdü. Bu da olacaq qaydış növdə. Bu oldu C variantı. Birgəlik növdə olan feil hansı cümlədədir? Qonaqlar ağbircə qadınla qucaqlaşdılar. Qucmaq, qucaqlamaq, laş. Burada birgəlik var, burada qarşılıq. Birgəlik istəyir bizdən. Məktəblər xarici dostları ilə yazışırlar, qarşılıq var. Səhərəcən vurmaqdan vuruşmaq, qarşı-qarşıya. Görməkdən görüşmək, qarşılıq. Artıq burada ağlamaqdan ağlaşmaq. Körpələr birgə ağlayırlar. Ona görə Y variantı da cavabımız. Feillərdən yalnız biri icbar növdədir. Deməli, mən inandırdım, mən dondurdum, mən qarışdırdım, mən sovuşdurdum. Mən kiməsə qurdurdum. A variantı da cavabımız. Başqa. O cümlələrin birində birgəlik növdə olan feil vardı. Türkiyədəki dostu ilə yazmaq, yazışmaq, qarşılıq. Biz yazıcılarla görüşə getdiyi məlum. Geoloqların tonqalı çoxdan alışmış idi, məlum. Bu səhnəni görən tamaşaçılar gülməkdən gülüşmək, burada birgəlikdir artıq. Yuxarıda qarşılıq da, amma bizdə şərtdən birgəlik istəyir. T variantı. Bu daha maraqlı yarış idi. Yarış idi. Burada heç feil yoxdur. Yarış ismi xəbərdir. Aha. 16-da. Sizin təkliflərinizə əməl edilir şəxsiz. Dan yeri özü sökmək, sökülmək. Artıq burada şəkilçi də var. Üzərində özü iş görür, qayıdır. Qapı taybatay açmaq, açılmaq. Qapını kim açdı, kim tərəfindən məhçul. Nəzərə alındı, kim tərəfindən məhçul. Mən dünənki söhbəti davam etdirdim, mən etdirdim, məlum. Günəş doğdu, yer şəfəqə büründü. Özü büründü, qayıdır. Bulud qaçıb üfüqlərdə süründü, özü süründü, qayıdır. Göründü, qayıdır. Özü göründü, Heydər baba ürəyimdə göründü. Özü qayıdış növdə olacaq. Bu qədər, gecəniz xeyrə qalsın.